O maşallah oğlun əlindən də rahat gedən bura, beçara. Bütün günü məni güdür. İndi çəkəcəkib saati dondukdan gəzdirir. Nə bilim. O da sənə bir paz olub. Keçib yıxamada. Müharibə qutarıb qutarmadı da. Bak bu saat hardansa buralarda. Ona bak. Ələtəsən. YouTube'da yoxdur. Maşallah oğludur. Bura gördü. Ancaq mənə çəkir. Hara getdim mənə çəkir. İşi yox, gücü yox, yəsi.